Şirvanda kişi həyat yoldaşının boğazını kəsərək qətlə yetirib. Hadisə Şirvan şəhəri ərazisində yerləşən sənaye zonasında baş verib. Şirvan şəhərində məskunlaşan Ağdam rayon sakini 1984-cü il təvəllüdlü Nağıyev sahib İdris oğlu ailə məişət münaqişəsi zəminində həyat yoldaşı Zəngilan rayon sakini 1986-cı il təvəllüdlü Nağıyev və Pərvanə Vaqif qızını yaşadıqları mənzilin yataq otağında qətlə yetirib. Həyat yoldaşının çarpayda yatdığı halda boğaz nahiyəsinin əsas damarını bıçaqla kəsib. Çoxlu qan itirən Nağıyeva hadisə yerində keçinib. Onun meydi müayinə olunmaq üçün Şirvan Patoloji Anatomiya və Məhkəmə Tibbi Ekspertiza Mərkəzinə yerləşdirilib. Sahib Nağıyev qətli törətdikdən sonra könüllü olaraq polisə təslim olub. Qeyd edək ki, Nağıyeva iki uşaq anası olub. Qətlin hansı səbəbdən baş verdiyi aydınlaşdırılır. Faktla bağlı Şirvan Şəhər Prokurorluğu tərəfindən istintaq araşdırmalar aparılır. Gəldi, danışdılar, dedilər, nə bilim, özləri bir-birini, dedi, biz gedək yuxarı. Gittilər yuxarıya. Sonra sahib gəldi ki, dedim, Pərhan, dedi, yatır, dedi, qoy yatsın. Yatır. Uşaqlar deyir ki, indilər, səhvin istəyir ki, gedir, əvvəmizi deyir, su basıb, dedi, oru baxmağa. Gittilər oru baxmağa. Sonra qoy, gittilər. Həcəm, bir yoxdur, mən elə qaldım, dedim, yatır, içəri getmədim, bizim sözüm çıxmadım. Sonra, qafı gördüm, döyülür, fırlar gəldi, dedi. Heç nə bilmirəm. Sən nə indi, xala? Mənim həbim, oğlum, qızım, gəlinim. Gəlini öldürüb, nə üstündə olub? Nə üstündə bir şey yoxdur, qaqa. Bax, mənim burada hanımım var. Günahı zadı var qızın? Günahı zadı yoxdur, günahı belə dəyərlə. Oğlun nə işlə məşğul olurdu? Oğlum, hamı, gel oğlumdan hamı da sorsa, oğlum da indi hamı işləyirdi. İşdən də çıxardıblar. Elə abdi, işləmirdi neçə vaxtı. O gəlinimə də baxış dostu da dəyilir, ha, yox, hələ baxış, hələ şey yoxdur, ha. Uşaqları vardı? İki dənə oğlum, nəyəm olmadı? Oğlandı qız? İki də oğlandı. Uşaqlar da götür, getdi ki, gedirəm təzə evimizə su deyilək basıb, orada sən deyilirdi, gəlin evləri su basır, nə bilim, o nə xatı. Bağlayıb gəlim, onu götürür. Ha, mən də qalmışam orada ki, Allah, bunlar gəlmədi, bunlar gəlmədi. Orada da getməyəm ki, qorxu bəcəm, əsəbidir, biraz əsəbidir gəlin. Yatıb qoy yastın, düzün sözü. Belə qadın. Hansı otaqda öldürüb? Yuxardadır, bilmirəm ki, yuxardadır. Ora çıxma ki, bu burada qalır, onlar orada. Bilməkən çıxamırıq. Hə.